Uşaqlar, video keçməzdən əvvəl sizlərə bir dənə shop tanıdacağam. Tanıdacağım shop bəlkə də bir çoxlarınız tanıyırsınız. Azərbaycanın köhnədən bəri istifadə olunan bir shopdur. Yəni Teymur Game Shop. Bəli, düz eşitdiniz. Teymur Game Shop sizlərə başa salacağım kimi uşaqlar, ID ilə elmas vurur. Dediyim kimi hesab içi elmas vurmur. Hesab içi dediyimiz nədir? Girib sizin daha qorxmayın ki, hesabınızı əkərlər falan, Gmail falan vermirsiniz heç bir şey. Rahatca sadəcə ID-nizi, oyun ID-nizi atırsınız və 5 dəqiqə ərzində cəmi sizin elmaslarınızı hesabınıza yollayır və plus da ki, əgər siz mesaj yollasanız 5 dəqiqə ərzində cavab verir ən geci. Hə, gedib uşaqlar, siz də elmaslarınızı Teymur Game Shop'dan sərfəli bir şəkildə vura bilərsiniz. Keçək videomuza. Hər kəs salam uşaqlar, necəsiniz, nə var, nə yox, ümid edirəm ki, yaxşısınız. Bu gün sizlərlə bir yerdə mükəmməl bir video ilə qarşınızdayım uşaqlar. Bugünkü videomuzda yenə bir dənə maraqlı Elite Pass gəlib, bilirsiniz. Amma çox ucuza gəlib. Ona görə bu gün istəmədim onu qaçırdım. Çox qəşəng. İçində ifadələr, paltarlar, nə bilim, 80 desin falan var. Bu arada klanımıza gəlmək istəyənlər klanımıza buyurub gələ bilər. Uşaqlar, hələ yerlər falan var. 5 səviyyədə ta 4 səviyyədə də проверка falan qoyacağam. Hər şey normal yerindən. Bir dənə Elite Passımızı istəyirəm sizə göstərim. Qəşəng şeylər var Elite Passımızın içində uşaqlar. Bir dənə videoya keçmədən like atıb, abunə olub bildirimləri zilini açsanız məni yəni sevindirərsiniz. Uşaqlar, artıq bir 2K-ya doğru gedirik. 1.70 neçə idi ya la? 1.70 70 neçə idi? 73 kaydıq nə idi elə bir şeyi. Bu arada bu video biraz qısa olsa uşaqlar, bunu çox güman ki şey videosuna calayacağam. Çünki bir-iki günə artıq hesab fullləmə videosu gələcək, kasa fullləmə. Ola bilər ki, bunu da ona calaya biləm. Yəni bir-birinə duz qoş eləyəm. O общем, 80 deserimiz falan da var. Düzdür, çox bir özəllik falan yoxdur, amma görünümü falan pis deyil. Yəni müftədir də, müftə. Müftə dediyim yenə elmas verir, amma ucuzdur. Bu arada uşaqlar, elit yarışmamıza artıq çox az bir vaxt qaldı. Hardasa sabah yox, o biri gün boşa, o biri günün axşamı falan çox güman ki artıq elit yarışmamızın nəticələrini sizlərə göstərəcəm. Görək də, bu videonu ola bilər 1-2 gün sonra atam, dediyim kimi. Çünki kasa fullləmə videosundan ola bilər ki, bir-birinə duz qoş eləyəm. Görürsüz buradan inşallah 150 dənəyə sizə bütün hamısını sırf özünüz kasasınız deyə verir. Yəni sadəcə yuvalarını açır və bunu da alırıq beləcə. Xeyirli uğurlu olsun inşallah. 150 elmasa çox ucuzdur həqiqətən. Çıx bir dənə atamam. Aha, всё. Bunun buradan da uşaqlar tümünü alaq. Qəşəngsən, bomba kimi şeylər verdi. Düzdür, nə bilim belə, çox belə şey də yoxdur, pis deyil, qəşəngdir. Bir dənə də gözlə, buradan karakterimizi quşanaq. Allah kasa karakteri nə idi? Qiyafətimizi quşanaq. Allah, ondan əvvəl də bir dənə karakterimizi dəyişək ki, qız karakterinə uyğun qız paltarı quşanaq. Nə oldu la? Muhtaçsan. Niyə dəyişmədi bu? Aa, bu bagajı gözüm mən bunu düzəldim gəlim. Keçən səfər də belə oldu. Uşaqlar, bir saat oynadım, yəni düzəltdim yenə. Görünümü dəyişmək lazım imiş. Düzəltdim belə, kombinimizi buradan da full quşanaq. Qəşəng belə normal bir dənə kombinimiz oldu. Bir dənə də əlimizə gərək nətər silah gedər. Groza gedərmi əlimizə? Oydi. Amma o qədər də yaxşı olmadı. Gözlə, bir dənə başqa şey tapım. Bunların başım vuraq. Spas quşanma olsa zor olardı. Başqa nə quşana bilərəm? Deagle. Gedər ha. O, bəli, özüdür. Bir dənə başqa baxaq nə ala bilərik. Bir dənə mistik falan gəlsə yenə bir ki biraz elmas vurub toplaya bilərik bütün zırzıbili. Uşaqlar, bu görürsüz 40 saatı qalıb, 40 saat 51 dəqiqə, yəni 41 saat deyək. Vaxtı qalıbdır. Ondan sonra 0-dan 10 da alacaq. Hər nəsə, keçək başqa bir video. Uşaqlar, 2 gün sonradan təzədən bir dənə də salamlar. Artıq bu videonu səhər sizə çəkirəm. Ola bilər ki, biraz yuxulu olam, səsimdən də bilinə bilər. Bilmirəm, yəni bir arada yenə klanımızı göstərim uşaqlar. Klanımıza gəlmək istəyənlər gələ bilər. Revenge Time klanıdır. Çox güman ki, bundan əvvələ o biri videonu qoşacağam. Yəni nə idi la? Nə aldım mən? Ha, Elite Pass aldım da, Elite Pass videosunu ola bilər ki, qura bilərəm. Yəni dediyim kimi klanımıza da gəlmək istəyənlər buyurub gələ bilər. Bu videonu çəkdiyim, yəni bu indiki videonu çəkdiyim günün axşamı edit yarışmamızın nəticəsini sizlərə canlı yayında yəni göstərəcəm. Yəni elmaslarınızı falan təhvil verəcəm. 100 elmas Akoya, 100 elmas da baxaq kimə çıxsa çarxdan ona verəcəm. Görək də. Hər nəsə uşaqlar. Baxaq bir dənə başqa nəsə alına biləcək bir şey varmı? Kasa fullləmə videomuzdan gördünüz. Oradan bir şey aldım. Onlar elə vacib bir şeydir. Görürsüz. Bax buradan inşallah bunu 10 10 10 10. Bax sırf 10-nu yığırıq ki bunu çevirmək məntiqli olsun. Allah mırtdaşısan sən canım. İlk 10-da da çıxartdıq uşaqlar. Bir dənə açaq bunu. İlk 10-dayım, mırtdaşsan, 69 gün 17 saatı qalıb. İndi alaq uşaqlar, bu spasımızı almağa çalışaq. Çünki spas da əladır. 10 10-da buna basaq. Yerdə qalan qəpiyimizdə spasımızı almağa çalışarıq. 10 dənə bastıq, almadı. Yəni çıxmadı daha düzü. 33 şansımız var. Bir dənə də 10-lu bas. 44 eləyə şansımızı. Çıx görək daha, yekə kişisən, yekə oğlu. Oy, qəşəngsən. Spasımızı da aldıq uşaqlar. İndi bir dənə qiyafət, bir dənə də gündəlik şeylər, bir də nə idi la, spas silahımızı almağı bacardıq. Başqa nəyimiz var burdan? İki dənə də fiş var uşaqlar, iki dənə də bunu çevirərik. Elə nə pis, ala bir dənə 680 aldığımı fikirləşsəniz, mükəmməl olar da. La, ekran da xiyarladı, bir dənə gözü indi tərs döndü. Bunu bas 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 bas. Ay, billət, iki dənə nə idi, mırtdaşsan, bir dənə normal şey verərdi da. Çıx, çıx, çıx. Allah, elə bildim silahı Dragonu verdi, vermədi. Dragon deyilmi bu? Yəni Dragonu verə bildim, verdi. Qəşəng, amma vermədi. Problem yoxdur. Çox bir alınası bir şeyimiz də, pulumuz da yoxdur elə buna basası, yəni elmasımız yoxdur. Biz kasıbıq, kasıblara şey lazım deyil. Bizimki ancaq belə o gündəlik, nə bilim, mistik falandır. Biz elə yerdən ancaq hesabı yüksəltə bilərik. Hər nəsə. Başlamıraq, buradan çıxaq. Başqa görək nə var, nə ala bilərik. Buradan gündəlik verənlərimizi toplayaq təbii ki də. Bir də eltipas var. Eltipasımızı da alaq. Qəşəng iki dənə də şey yüksəltmə yer verdi, qəşəng. Bunları da gündəliklərimizi də paylayaq. Başqa görün bir dənə silahlarımıza quşanaq. Çünki pas aldıq, bilirsiniz. Bir də gündəlik, bu da nə hesab verir? Buradan çıxardanlar imişsən demək. Başqa spasımız heç, bu spas əla, prosta özümdəki daha güclüdür, ona görə məncə özümdəkini quşanmaq daha məntiqlidir. Çünki S dərəcəlidə falan daha yaxşı əl verir bu spas falan. S dərəcəlidə heç spas olduğu yadıma düşürmü ki? S dərəcəlidə spas var idi mi görən, bilmirəm. Obşim, bir dənə də qız karakterimizi quşanaq, çünki əlasan. Çünki bu da bir dənə qız paltarımızı çıxartdıq, onu da bir dənə dəs olaraq quşanaq. Bir dənə gözün şey eləyim. Buradan başqa gündəlik verənlərlə bunların hamısını bir dənə tez-tez keçim ki, işığı yanmasın. Şu. Bu nə la? Bir dənə aralaş da qaqam. Bir dənə aralaş qəşəng. Çanta falan, nə bilim ala. Pis deyil, yəni bu da şeydən aldıq, bilirsiniz ki, nə idi la? Klan yerindən aldıq. Bir dənə uzanım normalliyib. Всё. Общем, bir dənə də takımdan çıxaq, belədir. Yəni amma yəni o qədər də qəşəng deyil, çünki mən heç şey quşanmıram. Gözdə, bir dənə buradan da işıq yanır. Bunu kaykayımız imiş. Bunu da quşandıq. Düzdür, bizdə taxt olmağına baxmayaq. Olsun da, hər nəsə, bunları da bir dənə tez-tez belə-belə eləyək. Bu da kutumuzda bu nə la, 5000 qızıl verir. Allah, bu nə olayı? Bunu burada 5000 qızıl al, indirəm karakteri. 5000 qızılımızı götürək qəşəngcə, 41 000 qızılımız olsun. Nə bilim, başqa fikirləşək ki, nə ala bilərik? 150 qızıl da buradan müftə çıxdı da, gündəlik verdiyi şeylərdən. Qəşəng. Başqa buradan inşallah girək görək başqa nə qiyafət ala bilirik. Bu arada like atmayıbsınızsa hələ like atmağı, abunə olmuşsa da abunə olmağı unutmayın. Belə 120-yə bir dənə var, çatmır amma almaq asandır da. 120-yi düzəltmək, 7 dənə parça yığanmayasam indi mən güya. Sonra başqa nə var burada? Buradan fiş verir. İndi fişlərdən elə məncə bu daha göy yaxşıdır. Çünki bundan daha çox parça çıxma ehtimalı olur. Qəşəng. Başqa nə bilim, bunu bir dənə çevirim tez. Dediyim kimi artıq 65 səviyyə az qalıb, bir dənə 65 səviyyə deyim bunu. Spasımızı çevir. 1 2 3, qəşəng. Fişlərimizi verir az-az. 4. Qəşəngcə bastıq uşaqlar fişlərimizi də, bir dənə də özümüzdə var idi. Başqa nə bilim, 118 oldu. 2 dənə çatımı gözlə, bir dənə şey buradan bundan açaq ki, görək nə verir. 12 dənə nədir la? Bir dənə də aç. Of, qəşəng bir dənə ayaqqabı. Başqa yoxdur. O ala bilərik amma bunlar heç bunlardan çıxmır onsuz. Bunlar da heç, yəni bunları da almağa da açmağa dəyməz, çünki heç nə verməyəcək. 130 dənəyə buradan köynəyimizi ala bilərik. Bu dərs ən yaxşısı bu da al getsin. Nə bilim Allah, super da. Bu videonu ola bilər sabaha tam, yəni ucu bu video 3-4 gündür gecikir, yəni nə idi la, edim toplu, hər nəsə başımıra. Ah, quşanmadıq, çünki qız karakterindəyik. Gözlüyüm, bir dənə oğlan karakter yeyək. Cinsiyyət falan yazdır, gözlə, başım bıraq tez. Qəşəng Orion'umuzda quşandıq. Getdik, bir dənə də bunu hara getdi kofta? Gəl indi sən buradan o boyda şeyin içinə kofta, o boyda deyəndə yəni neçə koftadır? 199. Bu gün bu koftanı da 200 eləyəcəyik. Bu deyil, a bu idi, bax, bu yox. Buna düzdür, normal kombin quramayacağam mən. Da ayaqqabı ver, bunu da indir. Всё, просто oturmadı, daha olmadı. Bu pis deyil. Bu biraz yaxşıdır. Bu da kaskımıza nə quşanaq başımıza? Maraqlı nə var məndə? Yox, bu da o deyil. Ha, bu dura bilər, bu pis oxşamır. Ayağımızdakı falan nə bilim biraz gülməli oldu, düzdür. Elə bil yesir formasında, ha, nəysə. İnşallah. Bir dənə deyək görə başqa bunu çevirəcəm yenə. İstəyirəm bir dənəsində qutu kimi saxlayım. Elə bildim çıxdı dana. Ay, elə bildim çıxdı. Bir dənə də. Bir dənə də ver də, bir dənə də yekə, necə deyim, yekə kişisən qarina. Bir dənə də ver. Gözləyək görək özü biraz bir-bir açılsın. O ifadə verdi, problem yoxdur. Belə parça-parça da yığırıq az-az parçalarımızdan. Ver, ver görək nə verirsən. Vermədi. Da, az qaldı axı 7 parça plusdakı 3000-də qızıl verirəm. Çıxdın, çıxdın, çıxmadın. Başqa şeylərə xərcləyəcəm bax. Bir dənə həm bunu istəyirəm qutu eləyəm, həm də biraz parça yığılsın da maraqlı qəşəng şeylər almağa. Hoppa! İkinci səfərdə çıxartdım, qəşəng. Bu da getdi beləcə kasamıza, onu açmayacağam. Çünki açmaq istəmirəm onu. Yəni qəşənglik mövcud olaraq dursun kasamızda. Buradan bir dənə baxaq neçə nə ala bildik. Maraqlı 47 dənəyə nə düşür bu da? Nə alım? Şalvar alım yoxsa istəyirəm köynəyimizi yüksəldək şalvar. Çünki 200 eləmək istəyirəm koftamızı. Qız paltarımı alım mən durum. Bunlar mövcudlardır. Bəlkə qız paltar alım. Qız köynəyi falan belə. Nə bilim ala. Yəni geyinməyəcəyim qız qiyafətindən geyinəcəyim oğlan şalvarı daha mantiqli deyilmi? Nə bilim, o kaska baxırsan, of. Pinkli kask, amma şalvar alaq da. Gözlə bir dənə buradan heç bir dənə gözlə burada parçalar olan şeyhanı, parçanı şey satın alsan, hə bu. Bundan bir dənə qiyafətlərdən alaq. Sonra da açaq görək buradan parça çıxarda bildikmi heç. Açıldan ha, heç. Bir dənə də bundan. Bir dənə də yenə birincidən. Bir dənə aldım. Hansını alım bunu? Hansını da daha az kofta, yəni kofta çıxartma ehtimalımız çox olanlar aldıq. Nə bilim, bunun hamısının koftası var olmalı məndə. Görək bir dənə buradan bir-bir uşaqlar açaq dənə-dənə. Biri aç. Allah, bəxtimizə bax. Götürdü göy parça. Aa, mırtdaşırsan sən canı. Bəxtimiz budur elə. Hara getdi? Bunu aç. Aç. Bir dənə şalvar verdi qəşəng. Bir dənə də of, iki dənə arxa-arxaya şalvar da aldıq. Uşaqlar mükəmməldir. Başqa heç nə. Buradan başqa alınası nəyimiz var? Bir dənə bunlara tez-tez bax. Quşanıldı ha. Quşanmaq olmur deyəsən qız. Nəsə fərqli şeylərdir. Başım buraxın. Bunun da heç endirilməyibdi. Onu da endirməyə dəyməz. Bunlar da tez-tez keçək ki, sarılar yanmasın. Bunu da quşan, ala getdi, kaskım sarı getdi. Bunu belə qalsınmı? Alımınca indir dostum. Bu gözdə kombirmiş, ləzzət eləmir. Buna var, gülməli bir şeydir. Heç xoşuma gəlmədi. Kombini dəyişə bilərik ona görə. Allah, nə quşanım mən. Sarı şalvar özüdür o heç. Bununla liboy dəst gedir. Ayaqqabı ağ yaxşıdır məncə. Üstümüzə nə quşanaq? Bir dənə qara qabağa çıx, bunu quşanaq getsin və beləcə dursun. Nə bilim belə pis olmaz, amma gözlə bir dənə bu çantanı belimdən çıxardım. Heç xoşlamıram bu çanta belə görsənəndə. Təmiz eşşək boşda deyil çantada. 3 səviyyəsini azalıb abi bunun yekəliyinə. Burada bunu quşanmamışam. XM8 üçün hə bu idi. Paraşüt falan gözlə. Bunlar niyə quşanlı deyil məndə? Bu heç, bunun başını bırax. Aşağıda maraqlısı yoxdur mu? Elə bir var idi axı. Ən yaxşısı deyəsən o yuxarıdakılardır. Bu göy yaxşıdır. Bunu quşan qartal superdir. Bu özüdür. Bu quşanlıdır onsuz. Bunlar heç. Maşındır. Bunu endirək gözlə. İndirməmişəm. İnşallah like atmayıbsa hələ ki like atmağı unutmayın. Bu videonun editi də çox uzun çəkəcək, inanın. Uzun video alınır çünki əziyyətli video alınır, amma sizə düşən bir dənə like atmaqdır ki, videomuz daha çox qabaqlarına çıxsın. Qaqam gözlə bir dəqiqə. Buradan bir dənə normal profil yoxdur mu mən quşanmağa? Valla bir dənə Ford idi, nə idi, elə bir karakter var idi. Bir dənə qara formalı bir uşaq var idi. Hə, bax bu. Bax bu qəşəngdir, amma daha biri də var idi. O hanı? Hala. Bir dənə də qəşəng profil var idi. İndi tam yadımda deyil nə təyidi, amma onca bilirəm, görsəm xatırlayaram nəysə. Bunun arxasına nə gedər belə maraqlı? Qəşəng bir şey yoxdur mu? Belə biraz heyrətamiz, yəni bir-birinə otuzdurulan, arxası biraz göy təhəri, biraz nə bilim bağlı göy mü deyim, açıq göy mü deyim, biraz qəşəng bir şeylər düzəldək. Profilimizə bu arada klana gələnlər profilimizdə inşallah yavaş-yavaş düzəlsin ki, Yəni profil hamı eyni profildə olmalıdır da, yəni məcburdur. Bu pis olmaz axı elə bil. Belə gedər ha, belə pis deyil, qəşəngdir. Clad nədir onun profildir, səhv eləmirəmsə. Başqa bir dənə bura girək. Görək buradan elmas alına biləcək nəyimizsə varmı belə. Allah, biz 143 elmas buradan inan ki heç nə alası deyilik. Bunun hamısı it qiymətinədir. Orada şey, silahlar olur deyil, o hardadır gözlə. Aha, bunun sadəcə silah forması, qutu yox. Hardaydı? Ha, buydu. Allah, bu acələnsən, bu nədir? Buradan tapanca Deagle yoxdur, hay. M500 qoyaq. Valla Martaysan 750 elmasa kimdir M500 alan başım bıraq. Bir dənə buradan girək. Boğazım qurudu, bir dənə silahlara gir. Buradan duvarımız hanı bizim? Ay sağ ol. Buradan bir dənə normal isim quşanaq bunun. Uşaqlar, nə bilim 200 eləmişik kasayı. Kasa 200'dür. Biraz paltarımızı yüksəltdik. Aldığımız şeylərdən də quşandıq. Düzdür, buz çoxdan var idi amma quşanmamışdım. İndi yadıma düşdü deyə quşandım. Hər neysə, bir dənə ustalığa girək buradan görək nəyi almağa az qaldı da. Yəni ən az nəyə qalıb? Allah, biraz yuxarı çıx görüm ömürlüyünü almağa nəyi var? Mən buradan bu arada uşaqlar sıfır hesab açırsınızsa, elmas falan vurmuşsunuzsa, buradan gözəl şeylər kasmaq olur da. Qəşəng sizə ömürlük silahları yığırsınız, verir. Qəşəngdir. Ya pis deyil. Və dost var qəşəngləri. Hər neysə, klanımıza bir dənə baxaq. Buradan görüm. Klan oyunçularımızı da görürsünüz. Siz də gəlib klanımıza üyə ola bilərsiniz uşaqlar. Hər neysə. Çıxaq bir dənə ifadə. Vəbşəm, uşaqlar, bu videodan bu qədər idi. Bir sonraki videoda görüşmək üzrə. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın. Videoya like atmağı unutmayın. Like gözləyirəm. Sağ olun.